Bucağın tənbələnin üzərində götürülmüş nöqtədən onun bir tərəfinə qədər olan məsafə 4 sm olarsa, bu nöqtədən digər tərəfə qədər olan məsafə neçə sm olar? Hər hansı bucaq götürsək, onun tənbələnini çəksək, onun üzərində ixtiyari bir nöqtə qeyd edək, A nöqtəsi. A nöqtəsindən bucağın bir tərəfinə qədər olan məsafə 4 sm, digər tərəfinə qədər olan məsafə isə X ilə işarə etsək, görsənir ki, bu 2-3 bucaq, yəni bu məsafələri çəkən zaman alınan bucaqlar bir-birinə bərabər bucaqlardır. Çünki bir tərəf ortaqdır, yəni O, A tərəfi ortaq, bucaqları isə bərabərdir. Onda belə çıxır ki, X də 4-ə bərabərdir. Düzgün cavab A-dır.